Dəyərli dostlar, xoş gördük sizləri. Baxın, yəqin ki, bu əraziləri tanıyırıq. Heydər Əliyev prospekti, Av Park yaşayış kompleksi. Baxın, bu əraziyə 100 metr məsafədə, Heydər Əliyev prospektinə 100 metr məsafədə, demək, tam təmirli, sənədi kupça olan, ümumi sahəsi 50 kvadrat ev satılır. Qiymət də 47.500 manat nəzərdə tutulub. Baxın, bu yola çox yaxın bir məsafədə, 100 metr məsafədə yerləşir. Parka 100 metr, yola 100 metr məsafədə. Gedək evdən çəkilişə davam edək. Yeri yaxşı yerdə, parka yaxın, Heydər Əliyev prospektinə yaxın, kupçalı, təmirdəki tam təmirli. Hal-hazırda bu evdə əlavə heç bir iş yoxdur. Bugünkü gündə əşyalarınızı gətirin, köçün, yaşayın. Baxın, bu formada evdir. Yerləşmə yeri yaxşı, sənədi kupça, təmirdəki tam təmirli. Əsas giriş qapısından həmişə olduğu kimi çəkilişə başlayaq. Baxın, qarşıda gördüyümüz bura əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda bizi dəhliz sahəsi, sağda evin mətbəx sahəsidir. Gördüyümüz hissələr istipoldur, burada sanitar qovşaqdır, yerləşdiyi yerdə qaz, su, işıq, bütün kommunallar fasiləsizdir. Mərkəz kanalizasiya sisteminə qoşulub, qoşa daşla inşa olunub. Burada isə yataq otağı. Qiymət 47.500 manat. 47.500 manata iki otaqlı, ümumi sahəsi 50 kvadrat olan kupçalı tam təmirli ev satılır. Yerləşmə yeri Heydər Əliyev prospektinə, Xırdalan şəhərində Av Park yaşayış kompleksinə 100 metr məsafədə. 100 metr məsafədə. Belə ərazidə hər deyəndə ev satışa çıxmır. Bugünkü gündə büdcə azdırsa və yaxud da ki, az saylı ailəsinizsə, bu variant ən ideal təklifdir sizlər üçün. Sağ olun, salamat qalın.